Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Turan Məmmədli faciəvi şəkildə vəfat etdi. Əmanətə şəhid və qazi övladlarının fərdi inkişafına dəstək layihəsinin qurucularından olan Turan Məmmədli dünyasını dəyişib. Unikal Asa istinadən xəbər verir ki, bu barədə layihənin sosial şəbəkə hesabında bildirilib. Tə Məmmədli avtomobil qəzasında həyatını itirib.